Və mən istəyirəm növbəti qonağımızı sizə təqdim edim. Növbəti səlis danışığı bayaq deydik, səhv etmirəmsə. Növbəti qonağımız, biz ginekoloji mövzulara da bugün toxunacaq. Xanımların da sualları gəlib artıq Instagram səhifəmizə. Növbəti qonağımız mama ginekoloq doktor Elnarə Əzizbəyevanı studiyamıza dəvət etmək istəyirəm. Doktor, buyurun. Salam, xoş gəlmişsiniz. Xoş gördüm. Xoş gördüyün sizi studiyamızda. Təşəkkür edirik. Siz necəsiniz? Çox sağ olun, yaxşıyam. Necədir, bəyəndi studiyamızı? Siz birinci dəfədir, səhv etmirəm. Birinci studiyamızdasınız. Bu arada izləyiciləri də salamlayıram. Təşəkkür edirik. Biz bugün xanımların bir çox problemləri mövzusunda biz danışmışıq artıq. Bir çox verilişlərimizi bu mövzulara toxunmuşuq. Amma mənə maraqlıdır ki, İltihabı xəstəliklər mövzusuna toxunaq ki, xanımlarda biz hansı iltihabı xəstəliklərə rast gəlirik, daha çox rast gəlirik? Bəli, xanımlarda ginekoloji orqanların iltihabi xəstəliklərindən çox danışılıb. Ən çox müraciət olunan mövzulardandır, ən çox rast gəlinən xəstəliklərdəndir. Amma mən bugün bu iltihabi xəstəliklərin səbəblərinə, onların müalicəsinə, onların şikayətlərinə və xəstələr nə vaxt müraciət etməlidir, onlara bir öz baxışımla da istəyirəm ki, bir aydınlıq gətirəm ki, yəni ki, 17 illik praktikama əsasən, praktikada gördüklərimə əsasən də tək kitablardan... Təbii ki, ən önəmlisi təcrübədir. Bəli, ən önəmli təcrübədir. Kitablardan oxuduğumuz kimi biz xəstələri müalicə eləmirik, nə də ki, kitablarda yazılan kimi olmur hamısı ki, yəni ki, hazır bu xəstəliyi necə... Klasik simptomlardan gəlmir. Klasik gəlmirlər, bəli. Ona görə də kitabda oxuduğumuz kimi ona biz rastlaşmırıq. Ümumiyyətlə, hər bir xəstəliyin səbəbi olduğu kimi, əlbəttə ki, ginekoloji orqanlarda əmələ gələn xəstəliklərin də özünün özünə məxsus səbəbləri var. Ümumiyyətlə, ginekoloji orqanların xəstəlikləri çoxdur, müxtəlif xəstəliklər var. Amma deyərdim ki, şikayətlər, bütün xəstəliklərin şikayətləri çox oxşardır bir-birindən. Onları bir-birindən aydınlaşdırmaq üçün, bir-birindən fərqləndirmək üçün müayinə metodları da var. Onları da vaxt gəldikcə, onları da izah eləyəcəm. Bu xəstəliklərin yaranma səbəbləri haqqında ilk öncə danışaq istəyirsiniz. Ginekoloji orqanların iltihabi xəstəliklərinin səbəbləri çoxdur. Ancaq müasir dövrümüzdə, mən özüm rastlaşdığım səbəblərdən ən əsası infeksiyalardır. Xüsusən də cinsi yolla keçən infeksiyalar. Bu infeksiyalar hətta qadınlarda elə bir orqanlarında elə dəyişikliklər əmələ gətirə bilir ki, yəni geriyə dönməyən dəyişikliklər əmələ gətirə bilir. Xüsusən də gec müraciət eləyəndə, gec düzgün müalicə olunmayanda, misal üçün elə olur ki, xəstələrin özlərində şikayətlər olur, o şikayətləri də indi qabaqda söyləyəcəm. O şikayətlərə əsasən özləri həkimə müraciət eləmirlər. Elə 4-5 antibiotik vurdurmaqla, iynələrlə, belə şeylərlə, yəni özləri özlərini müalicə eləyirlər. Aptekdən özləri bəli, şamlar alırlar, qəbul eləyirlər. Antibiotik, məsələn, kurs dozası var da, onun kursu var ki, o yetərincə gərək o mikroblara, o infeksiyalara təsir eləsin. Məhz o infeksiyaya təsir eləsin. Elə nə gəldi, hansı antibiotik gəldi, onları götürürlər, özləri istifadə eləyirlər. Bu, daha da xəstəliyin pis gedişatı, yəni daha xoşa gəlməyən gedişatına, bəli, o infeksiyaların daha da orada özünə yer eləməsinə, orada daha da gizli, məsəl üçün, orada gizli proseslərin əmələ gəlməsinə səbəb olur. İnfeksiyalar tək xaricdən daxil olmur orqanizmamıza. Orqanizminin özünün də mikroflorasında, yəni ki, öz biosenozunun içərisində bəzi infeksiyalar var ki, bunlar şərti patogen infeksiyalardır. Yəni ki, şərait daxilində bunlar xəstəliyi əmələ gətirə bilər, amma şərait yaranmayanda da onlar sakit orada durur. Bu infeksiyalar, ümumiyyətlə, adi göbələk infeksiyasıdır, Gardnerilladır. Mən adlarını bunların sadalayıram, çünki mən xəstələrimlə söhbət edəndə onların adlarını həmişə çəkirəm, onlara başa salıram. Mən inanıram ki, indi mən qeyd elədiyim infeksiyaların adları onlara, yəni ki, başa düşülməyəcək, gəlməyəcək. Çünki onlar o sözləri hamısını onları məndən eşidiblər. Bu Gardnerilladır, beləsi infeksiyalar var. Məsələn, o infeksiyaları biz aşkarlayanda onlarda mən başa salıram ki, bu infeksiyalar xaricdən gəlmə infeksiyalar deyil. Bunlar öz orqanizmamızın infeksiyalarıdır. Sadəcə olaraq müqavimətimiz düşəndə, soyuqlama olanda, güclü stres keçirəndə ki, bizim immunitetimiz zəifləyir, həmin infeksiyalar özü də baş qaldırıb, orada xəstəliklər əmələ gələ bilər. Adi bağırsaq çöplərdir, bağırsaqlarda mövcud olan çöplərdir. Eşerixiya coli. Eşerixiya coli, məsəl üçün, giyena qaydalarına düzgün əməl eləməyəndə, eşerixiya coli ginekoloji orqanların, məsəl üçün, alt orqanlardan daxil olur ta yuxarılara qədər. Uşaqlıq borularına qədər gedib çata bilər o həmin mikrob və uşaqlıq borularında da iltihabi prosesin əmələ gəlməsinə səbəb ola bilər. Bir də ki, dediyim kimi, cinsi yolla keçən infeksiyalardır. Bunlarla çox ehtiyatlı olmaq lazımdır. İlk əlaməti xəstə özündə görən kimi həkimə müraciət eləməlidir. Əlamət demişkən, hansı əlamətlər varsa biz artıq bu infeksiyalardan şübhələnməliyik. Bəli.
İlk əlamətlər sözsüz ki, hər bir xəstəlikdə olduğu kimi birinci ağrılar meydana gələ bilər. Qarın altı nahiyəsində ağrıların əmələ gəlməsi. Yəni, vacib deyil ki, bu ağrılar tutma şəkilli olsun, xəstəni yəni, yerindən durmağa, hərəkət eləməyə maneçilir. Küt ağrılar, adi küt ağrılar ola bilər. Elə o pis cəhəti də ondan ibarətdir ki, yəni, bu ağrılar o qədər də həyat fəaliyyətinə mane eləmədiyi üçün, yəni keçib gedər deyərək ötürürlər ki, keçib gedər, eybi yox, ağrıdır, biraz bir ağrı kəsicilərdən qəbul edirlər ki, bu keçib gedər. Ağrılarda sonra güclü ifrazatların, axıntıların əmələ gəlməsidir, qaşıntılardır, CD-yə gedən zamanı yandırmalardır, tez-tez CD-yə getmələrdir. Çünki CD sistemini ginekoloji orqanların xəstəlikləri zaman, əsasən infeksiyalar zaman, 30-40% hallarda biz rast gəlirik ki, böyrəklər yanaşı gedir. Böyrəkləri, sidik axarlarını, sidiklik yəni ki zədələyə bilir bu. İnfeksiya ora asanlıqla keçə bilir cinsiyyət orqanlarından və orada da çox sürətlə qarışıq, bəli, inkişaf edir. Yəni ki, bu heç aydınlaşdıra araşdırmaq mümkün olmur bəzi vaxtı ki, diaqnostik metodları istifadə eləmədən ki, hansı birinci başlayıb. Birinci, məsəl üçün, sidik kanalına mı daxil olub, infeksiya oradan başlayıb, yoxsa cinsiyyət orqanlarından mı? Yəni ki, ona görə də ikisi yanaşı getdiyinə görə, yəni ilk əlaməti görən kimi mütləq həkimə müraciət eləmək lazımdır. Təşəkkür edirəm belə açıq, aydın izah etdiyiniz üçün hər şeyi və əziz tamaşaçılar nəzərinizə çatdırım ki, qonağımız mama ginekoloq doktor Elnarə Əzbəyevadır və qeyd edim ki, Elnarə xanım Azərbaycan Tibb Universitetini bitirmişdir və həkim ginekoloq olaraq Tiflis şəhərində ginekologiya üzrə flaşıda, düz dedim. Bəli, müasir terminlərdir biraz onlar. Aha, keçmişdir və hal-hazırda vətənimizdə öz iş fəaliyyətini davam etdirir. Ekranda görürüz nömrələrinə əlaqə saxlayıb, öz şikayətinizi deyə bilərsiniz. Elnarə xanım, belə bir sual verəcəm sizə. Buyurun. Siz xəstələrinizin anonimliyini qoruyub saxlayırsınız mı? Çünki bir çox xanımların müraciət etməyə qorxma səbəbi məhz ki, ayaman kimsə bilər, nədə infeksiya var və s. olur. Ən vacib həkim üçün, ən vacib şərtlərdən biri xəstənin anonimliyini soruşma, saxlamaqdır. Mən heç vaxt sevmirəm. Xəstə, görürsən ki, bir xəstə çıxandan sonra o birisi xəstə içəri gələndə ya tanıyır mı onu, soruşur ki, o filan kəs bizim qonşuydu, o nə yaxşı gəlmişdi. Mən həmişə deyirəm ki, heç vaxt o sözüm, o sualı mənə verməyin. Çünki mən nə ixtiyarım yoxdur o barədə, nə də ki, etika qaydalarına da uyğun deyil ki, yəni həkimlik sirri olmasa da, bir başqa sirr də olsa, sirr-sirr olaraq qalmalıdır da. Əgər onu xəstə gəlib mənə danışıbsa, onu mənə güvənibsə mənə, mən onu heç cürə ən xoşuma gəlməyən, bəli, ən xoşuma gəlməyən işlərdəndir. Nə danışıldı, xəstəyə də həmişə deyirəm ki, bax, nə danışdım, mən səndən nə soruşdum, ikimizin aramızda qaldı. Özün heç bir yerdə onu danışmasan, yəni ki, o burada qaldı. Arxain olsunlar o barədə. Təşəkkür edirik. Elnarə xanım, bəs diaqnoz üçün, diaqnoz təsdiq olması, siz özünüz də qeyd etdiniz ki, bir çox infeksiyalar var. Yəni, hər gündə təzə infeksiya çıxır, hər gün təzə ad çıxır. Bəli. Diaqnoz da nə önəmlidir? Burada bəziləri deyir ki, yaxma vermək lazımdır, bəziləri deyir ki, qanda yoxlamaq lazımdır, bildir PCR-dan yoxlamaq lazımdır. Yəni, hansı bu infeksiya görəmi fərqlənir müayənə diaqnostika metodu? Yoxsa necədir? Sizin yanaşmanız mənə maraqlıdır. Diaqnostik metodlar infeksiyanın tipinə görədir. Elə infeksiyalar var ki, onu ancaq biz qanda tapa bilərik. Onun verdiyi dəyişikliyi. Yəni ki, və yaxud da elə infeksiyalar var ki, xəstələrdə bu infeksiyalar artıq orqanizmə daxil olub, hansısa bir mərhələləri keçib, bəzi diaqnostik metodlara biz artıq ucu gecikmişik. Yəni, onu qanda yoxlamalıyıq. Amma ən sadə primitiv metod diaqnostikada, infeksiyaların diaqnostikasında uşaqlıq yolundan götürülən yaxmalardır. Yaxmalar da iki cür olur. Bir, adi yaxma götürülür. Düzdür, onu biz də götürürük. Mən də çox istifadə edirəm. Ən çox istifadə elədiyim diaqnostik metod odur. Yaxma bir barədə yaxşıdır ki, orada hansı infeksiyanın olduğunu biz görürük. Amma mən yaxmadan əlavə bakteriologiya, yəni ki, əkmə metodu, əkilməni daha üstü tuturam. Çünki əkilmədə həm infeksiyaları biz görürük, hamısını da olmasa bəzilərini görürük. Eyni zamanda da orada yazılır ki, hansı, bax, məsəl üçün, bu infeksiya hansı dərmana həssasdır, hansı dərmanla müalicə olunmalıdır. Çünki elə infeksiya var ki... Yəni, həm düşmənizi tanımış olursunuz, həm ona təsir edən silahı müəyyən edirsiniz. Bəli, bəli. Buna görə də əkilmə... Əkilmə lazımdır. Əkilmə daha məqsədə uyğundur ki, çünki yəni təqribi olaraq 5-6 antibiotik işlətməkdən onun effektini yəni görə də bilərik, görməyə də bilərik, belə bir təşvişdə qalmamaq üçün, müalicəmiz dəqiq olmaq üçün mütləq o həmin əkilməni vermək lazımdır. Xüsusən də hələ yəni ki uşaq sahibi olmamış qadınlarda o vacib lazımdır ki, onların müalicəsini, infeksiyasını təmiz müalicə eləmək üçün
hər antibiotiki, hər dərmanı, hər əlimizə keçən dərmanı işlədib onların işini daha da ağırlaşdırmayaq. Ona görə mütləq lazımdır. Diagnostik metodlardan ultrasəs müayinəsi. Bilirsiniz ki, ginekoloji orqanların diagnostikasında bu dəqiqə ən, yəni müasir dövrümüzdə ən çox işlənilən metodlardır. Bu arada qeyd edeyim ki, ultrasəs müayinəsində mən özüm baxıram xəstələrə, bəli, özüm edirəm. Bəli, özüm edirəm. Mənə çox yaxşı kömək eləyir və həkimlərə məsləhət görərdim ki, hamısı özləri eləsin, özləri öyrənsin. Həssə bir əldən çıxsın. Bəli, çünki yazıda oxumaq başqa şeydir. Yəni kimsə hansısa bir bəli üzü həkimi yazıb göndərir onu ki, yəni oxuyursa orada nə var ki, rəqəmlərdir də, filan orqan filan ölçüdədir, filan orqanın belə. Amma bir də var ki, özümüz təbii onu özümüz gözümüzlə görürük və orada həm də toxumanı daha gözəl dəyərləndirirsiniz. Toxumalara qədər, bəli, vaginal uzi eləyəndə toxumalara qədər hamısını, follikullara qədər, yumurtalığın ən kiçik hissələrinə qədər hamısını özümüz görə bilirik. Aha, aydındır. Bizim son bir dəqiqəmiz qalıb, təəssüf ki, mən istəyərdim bir az da məlumat verək ki, ağırlaşmalar nə ola bilər müalicə etməsək. Bəli, bir dəqiqə mən onu bəlkə də ola bilsin sıxışdıra bilmərəm. Ağırlaşmalar haqqında mən ümumiyyətlə biraz geniş danışacağam. Sabahki verilişimizdə, sabah yenə həmin vaxtda. Olacaq mı sabah yenə Elnarə xanım? Bəli. Aha, gəlin ağırlaşmaları, onda sabaha ağırlaşmaları, saxlayaq. Ağırlaşmaları, bəli. Və əziz tamaşaçılar, əziz xanımlar, sizin də suallarınız varsa Elnarə xanıma. Elə bugündən bizim həkim işi Instagram səhifəsində də suallarınızı yazın. Artıq gəlib suallar. Onların da biz hamısının cavabını sabah verərik. Bəli. O zaman bugünlük tövsiyələrinizi eşidək və sağollaşaq. Mən əsasən xanımlara tövsiyəm ondan ibarətdir ki, birinci növbədə çox həssas olsunlar özlərinə qarşı, gigiyena qaydalarına düzgün əməl eləsinlər, yol verməsinlər ki, onların orqanizmasına hansısa bir infeksiya ya xaricdən daxil olsun və onları sonradan müalicə olunmayacaq bir xəstəliklərlə qarşı-qarşıya qoysun. O zaman profilaktikasında necə qorunaq, bu haqda da sabah danışarıq, bəli, təklif edirəm. Bəli. Elə sabaha da mövzumuz da müəyyən olundu. Əziz tamaşaçılarımız, bir daha nəzərinizə çatdırım ki, qonağımız mama ginekoloq doktor Elnarə Əzizbəyeva idi və qeyd edim ki, Elnarə xanım Azərbaycan Tibb Universitetini bitirdikdən sonra həkim ginekoloq olaraq Tiflis şəhərində ginekoloq üzrə floşu da keçmişdir və hal-hazırda Azərbaycanda öz iş fəaliyyətini davam etdirir. Sizə də təşəkkür edirəm bizi izlədiyiniz üçün. Özünüzə yaxşı baxın, sağlamlığınızı sağlam ikən qoruyun, salamat qalın. Sağ olun.